Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzü nəticəsində çoxsaylı cinayətlər törətməkdə təqsirləndirilən 15 nəfərin məhkəmə prosesinin növbəti baxış iclasında əvvəlcə Ermənistan Silahlı Qüvvələrinin Şuşa rayonunun mərkəzində və kəndlərində törətdiyi cinayət hadisələri üzrə araşdırmalar davam etdirildi. İş üzrə toplanmış sənədlər, sübutlar, Ermənistanın Azərbaycana qarşı yürütdüyü 30 illik işğalçılıq siyasəti və həyata keçirdiyi təcavüzkar müharibə zamanı suveren ərazilərimizin işğalına dair çəkilən video materiallar nümayiş olundu. İclasda Şuşanın işğalından dərhal sonra çəkilən və təqsirləndirilən Arkadi Qukasyanın da yer aldığı video nümayiş etdirildi. Arkadi Qukasyan videonun Şuşada çəkildiyini təsdiqləyərək bildirdi ki, görüntülərdəki şəxslərdən biri Zori Balayan, digərləri Oleg İsayan, vaxtilə qondarma rejimin dırnaqarası Daxili İşlər Naziri olmuş Armen İsagulov və Vasiliya Atacanyandı. Sonra Şuşa şəhərinin işğalına dair təqdim edilən sübutlar və sənədlərlə bağlı təqsirləndirilən David İşxanyan dövlət ittihamçısı Vüsal Abdullayevin suallarını cavablandırdı. Dedi ki, Şuşanın işğalı zamanı hərbi qulluqda olmayıb. Onun bu ifadəsindən sonra Ermənistan hərbiçilərinin müsahibələrinin yer aldığı video material nümayiş olundu. Həmin video materialda bildirilir ki, David İşxanyana və onun dəstəsinə Şuşa əməliyyatında iştirak etmək nəsib olmayıb. Çünki o, həmin vaxt Monte Melkonyanın əmri ilə Şuşanın işğalının qarşısını almaq istəyən Azərbaycanlıların yolunu Xocavənd istiqamətində bağlamışdı. Videoda qeyd olunur ki, onların dırnaqarası şücaəti sayəsində rəqib Şuşa əməliyyatına mane ola bilməyib. 26 dəqiqəlik videoda David İşxanyanın döyüş yolundan bəhs olunur. Qeyd edilir ki, həmin əməliyyatda iştirak etmək David İşxanyanın böyük arzusu olub, amma onların tapşırığı başqa idi. Video materialda bunun sayəsində əməliyyatın uğurla başa çatdığı vurgulanır. Bildirilir ki, bundan sonra David İşxanyan 1992-ci il mayın 15-də dəstə komandiri təyin olunub. Təqsirləndirilən David İşxanyan verilən suallardan yayınaraq dedi ki, həmin video 2020-ci ilin əvvəlində qondarma rejimin dırnaqarası prezident və parlament seçkiləri ərəfəsində çəkilib və təbliğat məqsədi daşıyıb. Təqsirləndirilən şəxs nümayiş olunan video materialda müsahibə verən, sonra Ermənistan Silahlı Qüvvələrinin baş qərargah rəisi olmuş Movses Akopyanın Şuşa əməliyyatı vaxtı hansı vəzifə daşımasından xəbərdar olmadığını, amma o, komandir təyin olunanda Xocavənd müdafiə xəttinin komandirinin müavini olduğunu dedi. David İşxanyan Movses Akopyanla 1992-ci ilin sentyabrından sonra tanış olduğunu qeyd etdi. Bundan sonra təqsirləndirilən Aray Karutunyan baş prokurorun xüsusi tapşırıqlar üzrə köməkçisi Tuqay Rəhimlinin suallarını cavablandırdı. Bildirdi ki, Şuşa əməliyyatı ilə bağlı məhkəmədə mühüm videolar nümayiş olundu. Video materiallarda deyilənlər reallığa uyğundur və orada adları çəkilənlər, yəni Samvel Babayan, Seyran Ohanyan və digərləri Laçının işğal əməliyyatında da iştirak edib. Onlar təkcə Şuşa əməliyyatında yox, Laçın əməliyyatında da iştirak ediblər. Demək istəyirəm ki, Şuşa əməliyyatı ilk vahid əməliyyatı idi. Bu adamlar bir neçə gün əməliyyatı davam etdiriblər. Mayın 17-sindən 19-na dək davam etdiriblər. Aray Karutunyan Şuşa əməliyyatında qardaşlarının da iştirak etdiyini dedi. Bildirdi ki, həmin vaxt Zori Balayan tez-tez Xankəndiyə gəlir və qondarma rejimin dırnaqarası rəhbərləri ilə görüşürdü. Qondarma rejimə dırnaqarası rəhbərliyi Artur Mkrtçyan və Georgi Petrosyan edib. 1992-ci ilin yayında isə qondarma rejimə faktiki dırnaqarası rəhbərlik Robert Köçəryanda olub. Həmin vaxt Serj Sarkisyan da vəzifədə olub. Samvel Babayan isə sonradan qondarma rejimin dırnaqarası ordu komandanı olub. Aray Karutunyan Şuşa əməliyyatı zamanı İrəvanda olduğunu dedi. Bundan sonra Aray Karutunyanın vaxtı ilə Azərbaycanın suveren ərazilərinin işğalına dair müsahibəsinin yer aldığı video nümayiş olundu. Həmin videoda təqsirləndirilən hərbi əməliyyatlarda iştirakdan danışır. Dövlət ittihamçısının bununla bağlı sualına cavabda bildirdi ki, güya onun döyüşlərdə iştirak etməsi barədə ictimaiyyətə verdiyi məlumatlar doğru deyil. Belə ki, həmin vaxt o İrəvanda təhsil alıb və hərbi qulluqçu olan qardaşının köməkliyi ilə hərbi xidmət keçməsinə dair sənədlər əldə edib. 2020-ci ildə isə onun hərbi xidmətini ictimaiyyət şübhə altına aldığı üçün belə bir film çəkib. Sonra məhkəmədə Azərbaycanın Xocavənd rayonunun Ermənistan Silahlı Qüvvələri tərəfindən işğalına dair çoxsaylı sənədlər, sübutlar təqdim olundu. Xocavənd rayonunun sakinləri, zərərçəkənlər məhkəmədə ifadə verdilər. Zərərçəkmiş Seyyur Nağıyev ifadəsində dedi ki, təqsirləndirilən David İşxanyanı tanıyır. Bildirdi ki, Xocavəndin Qaradağlı kəndində doğulub və orada yaşayıb. 1992-ci ildə mütəmadi olaraq Qaradağlıya hücum edilib, mülki insanlar qətlə yetirib, evlərini yandırıblar, mal-qaralarını talan ediblər. 1992-ci il fevralın 15-17-sinədək Qaradağlıya bütün istiqamətlərdən hücum olub.
Kənd mühasirədə olub. Mülki əhaliyə kənddən çıxmaq üçün humanitar dəhliz belə verilməyib. Hücum əməliyyatında muzlular da iştirak edib. Zərər çəkmiş Baş Prokurorluğun Dövlət İttihamının Müdafiəsi üzrə idarənin şöbə rəisi Nəsir Bayramovun sualına cavabında dedi ki, erməni hərbiçilərin kənd sakinlərinə hücumu 1989-cu ildən başlamışdı. Kənd mühasirədə idi. Kənd sakinlərinin özlərini müdafiə etməsi üçün silahları yox idi. Düşmən isə mütəmadi olaraq kəndi atəşə tuturdu. O, Qaradağlının işğalı zamanı əzizlərini itirdiyini dedi. Onların bəzilərinin taleyi hələ də naməlumdur. Zərər çəkmiş dedi ki, kənd işğal olunanda o girov götürülüb, Xankəndiyə aparılıb. Soyuq, şaxtalı havada əsir və girovlara dəhşətli işgəncələr verilib. Zərər çəkmiş dedi ki, kəndə hücumlar zamanı erməni hərbçilərini onların komandiri Manvel Vasili Yegizaryan idarə edirdi. Zərər çəkmiş Qaradağlı sakini Vidadi Hüseynov hadisələrin 1988-ci ildən başladığını, mütəmadi olaraq Azərbaycanlılara hücumların edildiyini dedi. Bildirdi ki, Azərbaycanlıları qətlə yetirirdilər. Avtomobillərə hücum edib, mülki insanları atəşə tuturdular. Dinc sakinləri diri-diri yandırıb, malqarasını talayırdılar. Azərbaycanlıları ağaca bağlayıb gülləliyirdilər. 1992-ci il fevralın əvvəlində Qaradağlıya hər tərəfdən hücum olub. Mülki əhalinin özünü müdafiə etməsi üçün silahı yox idi. Kəndə heç bir yandan kömək gəlmirdi. Zərər çəkmiş dedi ki, hücum zamanı kənddə 118 nəfər mülki Azərbaycanlı olub. Onların arasında qadınlar, uşaqlar, qocalar vardı. 118 nəfər mülki insana qarşı 400-500 nəfər erməni hərbiçisi hücum edib. Hücum edənlərin bir hissəsi Ermənistandan gələn döyüşçülər idi. Silahlıların arasında muzlular da vardı. Fevralın 17-sində kənd işğal olunub. Zərər çəkən Baş Prokurorun böyük köməkçisi Vüsal Əliyevin sualına cavab olaraq dedi ki, kənd işğal olunan zaman mülki əhalini öldürüb və girov götürüblər. Zərər çəkmiş İlqar Hüseynov da məhkəmədə Azərbaycanın kənd və qəsəbələrinin Ermənistan Silahlı Qüvvələri tərəfindən işğalı zamanı Azərbaycanlılara qarşı törədilən çoxsaylı cinayət əməllərindən danışdı. Dedi ki, 1992-ci ilin fevralında Qaradağlıya hücum olanda dinc əhaliyə müxtəlif tipli silahlardan atəş açılıb. Hücumun birinci günü 8 nəfər qətlə yetirilib. Fevralın 17-sində kənd işğal olunanda onu girov götürüblər. Əvvəlcə onları Bəylik bağı deyilən yerdə saxlayıblar. Orada 33 nəfəri gülləliyiblər. Sonra Xankəndi istiqamətinə aparıblar. Girov götürülənlərin arasında uşaqlar da olub. İndiyədək həmin uşaqların taleyindən xəbər yoxdur. Zərər çəkən dedi ki, girovluqda onlara dəhşətli işgəncələr veriblər. 45 gün girovluqda qalıb. Zərər çəkən Əmir Aslan Quliyev də dedi ki, 1992-ci il fevralın 17-sində Ermənistan Silahlı Qüvvələri Qaradağlıya 4 tərəfdən hücum edib. Həmin gün o girov götürülüb. Onları yük maşınlarına yığıb aparıblar. Girov götürülən Azərbaycanlılardan 30 nəfərdən çoxunu maşından düşürüb gülləliyiblər. Meyitləri yaxınlıqdakı quyuya atıblar. Yolda bir neçə dəfə maşınları saxlayaraq əsirlərin bəzilərini gülləliyiblər. Sonra onları Xankəndiyə aparıblar. Orada hərbi qazarmada saxlayıb işgəncələr veriblər. Döyüb, soyuq havada qar üstündə saxlayıblar. Girovlara su belə verilməyib. 16 gün həmin qazarmada yaralı vəziyyətdə qalıb. Sonra onu Xocavənd şəhərinə gətiriblər. Orada saxladıkları zamanda işgəncələr veriblər. Bundan sonra girovları bir başqa yerə aparıblar. Qaldıqları yerdə də onları döyüb işgəncələr veriblər. Həmin vaxt girovların bəziləri öldürülüb. Öldürülüb yandırılanlar arasında onun çoxsaylı qohumları olub. Zərər çəkmiş dövlət ittihamçısı Təranə Məmmədovanın suallarına cavabda dedi ki, həmin vaxt ermənilər daha çox Xankəndi istiqamətindən hücum edirdi. Kənd işğal olunanda ermənilər müxtəlif növ silahlarla hücuma keçib. Zərər çəkən Baxşəyiş Hüseynov təqsirləndirilən David İşxanyanı tanıdığını dedi. Bildirdi ki, girov olduğu zaman onu görüb. İfadə verdi ki, 1992-ci ilin fevralında kənd işğal olunanda onu girov götürüblər. Onu digər əsir və girovlarla bərabər Xankəndiyə gətiriblər. Orada onlara hər gün işgəncələr veriblər. Bədənlərini bizlə deşiblər. Törətdikləri vəhşilikləri isə videolentə köçürüblər. Zərər çəkən 56 gün girov saxlanıldığını dedi. Zərər çəkmiş Şamxal Şirinov da 1991-1992-ci illərdə Qaradağlının mütəmadi olaraq atəşə tutulduğunu, kənd sakinlərinə hücumlar edildiyini, Azərbaycanlıların qətlə yetirildiyini, əmlaklarının talan edildiyini dedi. İfadə verdi ki, həmin vaxt kənd mühasirədə idi. Kəndlə bütün əlaqələr kəsilmişdi, ərzaq yox idi. Zərər çəkən dedi ki, kənd işğal olunanda onu girov götürüblər. Onunla bərabər girov götürülənlərin bəzilərini gülləliyiblər.
Əsirlikdə saxlandığı zaman ona dəhşətli işgəncələr verilib, dişlərini çıxarıblar, avtomatla döyüb, bədəninə çoxsaylı xəsarətlər yetiriblər. Soyuq zirzəmidə saxlayıblar. Bildirdi ki, bəzi girovlar soyuğa dözə bilmirdi, huşunu itirirdi. Gün ərzində girovlara kibrit qutusu boyda qara çörək verirdilər. İclasda zərər çəkmişlərin barəsində olan məhkəmə tibbi ekspertiza rəyləri də elan olundu. Məhkəmə prosesi mayın 2-sində davam etdiriləcək. Bakı Hərbi Məhkəməsində hakimlər Zeynal Ağayevin sədrliyi, Camal Ramazanov və Anar Rızayevdən ibarət tərkibdə keçirilən məhkəmə iclasında zərər çəkmiş şəxslərin bir qismi, onların hüquqi varisləri və nümayəndələri də iştirak edirlər. Qeyd edək ki, Ermənistan dövlətinin, onun dövlət qurumlarının vəzifəli şəxslərinin, hərbi qüvvələrinin və qanunsuz silahlı birləşmələrin bilavasitə rəhbərliyi və iştirakı, şifahi yazılı qaydada verdiyi tapşırıq, göstəriş və təlimatları, maddi, texniki, şəxsi heyətlə verdiyi dəstəyi, mərkəzi qaydada idarəçiliyi əsasında, eləcə də ciddi nəzarət altında Azərbaycan ərazisində daxili və beynəlxalq hüquq normalarına zidd şəkildə Azərbaycana hərbi təcavüz etmək məqsədi ilə yaradılmış, həmçinin Robert Köçəryan, Serj Sarkisyan, Vazgen Manukyan, Vazgen Sarkisyan, Samvel Babayan, Vitali Balasanyan, Zori Balayan, Seyran Ohanyan, Arşavir Qaramyan, Monte Melkanyan və digərlərinin rəhbərliyi, bilavasitə və dolayı iştirakları ilə Ermənistan dövləti, o cümlədən sözügedən cinayətkar birlik tərəfindən aparılan təcavüzkar müharibənin gedişində törədilmiş çoxsaylı cinayət faktlarına dair cinayət işi üzrə 15 nəfər erməni əsilli təqsirləndirilən şəxs ittiham edilir.